Salam uşaqlar, devam edirik dövr operatorundan, dimin test toplusundan, ədədlər üzərində əməllər. Deməli, Python dilində yazılmış proqramın nəticəsini müəyyən edin deyir. 8 üstə gəl, 2 vurulsun 5-dir, onun üstünə 8 gələndə 18 eləyir. Sonra 18-i 10-a bölərkən qalıq 8-dir, 8-in üstünə 14 gəlir, 22 eləyir. Y2 bölməliyi ona, Y'in qiyməti 22-dir, ona bölürük, tam hissə 2-dir, üstünə 3 gəlirik, 5 eləyir. Və sonda X'in qiymətindən Y'in qiymətini çıxmalıyıq. 5-dən çıxırıq 22-ni, o da bizə mənfi 17 verir, yəni Y variantı. Sonra klaviaturadan 124 ədədi daxil edilərsə, Python dilində yazılmış proqramın nəticəsini müəyyən edin. 124 fərqlidirmir 0-dan. Bəli, burası, bu hissəsi true-dur, vurulsun. 124 böyükdirmir 0-dan. Bəli, true vurulsun, true, nəticə true-dur. Yəni, while dövrü burada ödəndi. Onun üçün davam edirik. 124-də ona bölərkən qalıq 4-dür. Sonra Y bizdə 0 idi, ona vururuq 0-dır. Və 4-ü gələndə 4 eləyəcək. Sonra 124 ədədini 10 dəfə azaldırıq. Tam hissə 12 olacaq. 12 sıfırdan fərqlidir, 12 sıfırdan böyükdür. Onun üçün yenə davam edirik ikinci dövrü. 12-ni 10-a bölərkən qalıq bu dəfə 2 olacaq. Və Y-imiz artıq 4-dür. 4-ü 10-a vuracaq üstünə. N-in qiyməti 2-ni gələcək olacaq 42. Təkrar 12 ədədini ona böləndə bu dəfə tam hissə 1 qalacaq. 1 həm 0-dan fərqlidir, həm də böyükdür. 1-i ona böləndə qalıq 1-dir. 42-ni təkrar ona vurub üzərinə 1 gələcək. 421 eləyəcək. 421 elədi, artıq burada 0-dır. 0, 0-dan artıq fərqli deyil, nə də 0-dan böyük deyil. While şərti ödənmədi, onun üçün dövr dayanır və Y-in qiyməti 421. Diqqət eləsəz, görərsiniz ki, bu ədədin tərsidir. Yəni, tərs əgər sizdən tələb olunarsa, hər hansı bir daxil edilmiş ədədin tərsini çap edən, yəni, proqram qurun, bu proqramla istifadə edə bilərsiniz. Cavab yenə Y variantı alındı. Daha doğrusu A variantı 421. Sonra Python dilində yazılmış proqram nəyi təyin edir? Baxırıq, K bizdə bilinmir. K özümüzdən bir ədəd veririk. Məsələn, 3 ədədi. Sonra bu C-dir, 1-dir, T 0-dir. 3-ün üstünə 1 gələndə 4 eləyir. İ deməli 1, 2, 3 dəfə dövr eləyəcək. T-ni bir vahid artırır, olur 1. C-ni isə İ-yə vurur. C bizdə 1-dir. 1-i 1-ə vuranda 1 eləyir. Təkrar ikinci dövrdə yenə bir vahidi artır, 1-i 2-yə vuranda 2 eləyir. Üçüncü dövrdə də artıq 3 eləyir, bir vahidi artır, 2-ni 3-ə vurur, 6 eləyir. Deməli, diqqət eləsəz, sonda da T ilə C-ni istəyir. Deməli, nədir? Həm sayını, həm hasilini tapdı. Nə? 1-dən daxil edilmiş K ədədinə qədər. K plus 1 götürmürük, çünki axırıncı 4 nəzərə alınmır. Sadəcə K-ya qədər ədədlərin həm sayını, həm də hasilini hesabladı. Baxaq, belə bir cavab. 1-dən K ədədinə dək K daxil olmaqla, bəli, K daxil olmaqla oldu. Çünki K 3 idi, 3-ü də hesabladı, amma 4-ü yox. Ardıcıl ədədlərin sayını və hasilini. A variantı doğru cavabdır. Sonra Python dilində yazılmış proqram nəyi təyin edir? X-imiz 0-dır, 0,9-dan kiçik bərabərdir, bəli. K bərabərdir int input, yəni özümüzdən hər hansı bir məsələn 3 ədədini daxil edirik və bir vahid bunu artırırıq, Y-i isə K qədər artırırıq. Yenə burada da görürsünüz ki, ixtiyari 9 dənə ədəd bu şəkildə daxil ediləcək. Hər dəfə sayı və o ədədlərin cəmi hesablanacaq. Daxil edilən sonda amma Y istədiyinə görə elə cəmi, yəni X-i də, həm X həm Y olsaydı, həm sayı həm cəmi olardı. Printdə Y yazdığına görə daxil edilən ixtiyari 10 ədədin cəmi olacaq.
Bəli, 10 ədədin cəmi olacaq. Çünki 0-dan başlayır. 0-dan 9-a kimi sayanda 10 dənə ədəd eləyir. 9-da daxil olmaqla. Sonra Python dilində yazılmış proqram nəyi təyin edir? Baxaq, özümüzdən ədəd daxil edək. Məsələn, 5, 1, 5-dən kiçik bərabərdirmi? Bəli. 5-i 2-yə 1-ə böləndə qalıq 0-dırmı? Bəli. Bəs yaxşı, 1-i 2-yə bölərkən qalıq 1-dirmi? Bəli. O zaman bir vahid artırırıq. İyini də bir vahid artırdıq. Oldu 2. Təkrar qayıdırıq. 2 kiçikdir, bərabərdir 5-dən. Bəli. İyimiz bizim artıq burada üzürlü sayın 1 sıfıra yox. N-imiz 5-dir. 5-i 2-yə bölərkən qalıq 0-dırmı? Xeyr, ədəd ödəmir. Bunu bir vahid artırırıq. 3 kiçikdir, bərabərdir 5-dən. 3-ü 5-i 3-ə bölərkən də yenə qalıq 0 deyil. Yəni heç bir halda bir dənə axırıncı ədəd 5-i 5-ə böləndə. Deməli bu da niyə hesablayır? Bölənlərin sayını. Yəni N ədədini tək bölənlərin sayını. Çünki mən 5 ədədi daxil elədim. 6 ədədi də daxil eləsəm, özünüz görərsiniz. Baxın, 6 ədədində bölənin sayı sadəcə 3-dür də. Burada fikir verin, çünki qalığı 1 olanı istəyir. Yəni, tək kod var ona görə. 6-nı məsələn 1-ə böləcək. Hə, amma 6-nı 2-ə böləndə qalıq 0 deyil də. Onun üçün burada yalnız və yalnız tək ədədlərin bölənlərin sayını hesablayır. Sonra Python dilində yazılmış proqram nəyi təyin edir? Sətir tipli dəyişən daxil edilib. Deməli, həmən ədədi neynir? Məsələn, bir ədəd daxil edək, tutalım 13 ədədi. 13 ədədini 8-ə böləndə qalıq, nə qalır? 5 qalır. Sonra 13 ədədini 8-ə böləndə tam hissə 1 qalır. Və götürür, STR Q eləyir, yəni 5-i yazır, D-ni də sətrə daxil eləyir də, yəni D hələ boşdur. Qayıdır bir də, bir böyükdür sıfırdan, bəli, biri 8-ə böləndə elə qalıq 1-dir, biri 8-ə böləndə tam hissə 0-dır. 5-in STR Q, yəni birinci Q-ni yazacaq, 1, sonra 5, yəni növbətində olacaq 1, 15. Deməli, bu bizə nə verir? 13 ədədini əgər biz 8-ə böldüksə və bunu tərsinə yazdıqsa, bax, sonuc olaraq. Deməli, 10-luq say sisteminə 8-lik say sisteminə keçid edirik. Burada cavab olacaq B variantı. Yəni, bu tip misallarda buna diqqət edin. İstər burada 8 olmasın, 16 olsun, 2 olsun. Bu şəkildə həll qaydası ancaq 10-luqdan həmən say sisteminə keçiddir. Klaviaturadan 2456 ədədi daxil edilərsə, Python dilində yazılmış proqramın nəticəsini müəyyən edin. Deməli, 2456 ədədini daxil edirik və bu ədəd 0-dan böyükdürmü? Bəli, bu ədədi 10-a bölərkən qalıq 6-dır, 10-a bölərkən tam hissə 245 olacaq. Eyni bir vahid artırırıq 1 və while bitmədən bu kaya düşmürük. Təkrar qayıdırıq 245 böyükdür 0-dan bəli. 245-i 10-a bölərkən qalıq 5 qalacaq və 10-a bölərkən tam hissə isə 24 qalacaq. Eyni də bir vahid artırırıq 2. Yenə eyni qayda ilə 10-a böləcəyik burada bu dəfə 4 qalacaq, 2 qalacaq, 3 və 2 qalacaq, artıq 2-ni 10-a böləndə tam hissə 0-dır, 4. Və 0, 0-dan böyük olmadığına görə while şərti burada dayanır. Düşürük K-ya, deməli K-nın üstünə gəlməliyik. K-ya da X-i mənimsədir. Yəni bizdə K-mız burada 2456-dır. Deməli biz 2456-nın üstünə gəlməliyik, 5-i vurmalıyıq. 5-i vurmalıyıq. N-imizin son qiyməti 4 idi. 10 üstü 4-ə. 10 üstü 4 nə deməkdir? 10.000 deməkdir. 5-i 10.000-ə vuranda eləyir 50.000. Düzdür. 50.000-in də üstünə 2456-nı gələndə olur 52.460. Yəni... Yox, 60. Hələ burada bitmədi axı. Deməli,
52.456'dır. Sonda da burada K'nı ona vurur. Bunu ona vursaq eləyəcək 52.456 axırına 0. Üstüne de 50 gələndə 50 deyil 5 gələndə üzüllü sayın. Bu bizə verəcək 524.565. Yəni A variantı. Sonra ədədi daxil edilib, yenə eyni qayda ilə 16432 ədədidir. 100-ə bölərkən tam hissə axırdan 2 dənə ədəd silinəcək olacaq 164. Və 164 ədədi böyükdürmü ondan? Bəli, 164 ədədini 10-a bölərkən qalıq hissəmiz olacaq axırıncı ədəd 4 və İsimiz 0 idi, küyümüz 4'dür, 4 oldu. X'i 10 dəfə azaldırıq. 164'ü ona böləndə tam isə 16 qalır. 16 böyükdür mü? Ondan bəli. Təkrar 16'ını ona böləndə qalıq isə 6 qalır və 4'ün üstünə 6 gəlirik, olur 10. Və 16'ını ona böləndə tam isə 1'dir. Artıq 1 ondan böyük deyil. Və burada şərt dayanır. Bizdən tələb olunan S'in qiymətidir. S də olur 10. Y variantı. S'in hansı qiymətində proqramın nəticəsi 30 olar? Baxın, burada İ'nin aldığı qiymətlər çoxluğu 0, 1, 2, 3, 4, 5'ə qədərdir. Deməli, S'imiz bizim S'in hansı qiymətində proqramın nəticəsi 30 olar? Hə, 30 olması üçün burada nəyə diqqət eləməliyik? Deməli, bu tip misallarda biz sondan əvvələ getməliyik ya da cavablarla işləməliyik. Təxmini fikir verirsiniz, hər dəfə eyni iki dəfə artırır. Yəni, mən iki dəfə artıranda burada 8 olacaq, eyni ilə 6, 4, yəni hər birini iki dəfə artıranda və 2. Bunlar toplayanda mənə nə verir? 6, 12, 20. Düzdür, 10 çatışmır da, amma 10 ədədini indi daxil eləyəndə, yəni təxmini cavablara görə ya 10-dur, ya 14-dür cavabımız. İndi gəlin yoxlayaq, məsələn, ilkin olaraq, məsələn, S-imiz əgər bizim 10 ədədidirsə, 10-un üzərinə 2 vurulsun 0 nə eləyir? 10 eləyir. Sonra 10-un üzərinə gəlirik 2 dəfə 1-in 2 eləyir 12. 12-nin üzərinə gəlirik 2 vurulsun 2 4, 16, 16'ın da üzerine gəlirik 2 dəfə 3, 6, 22, 22'nin də üzerine gəlirik 2 dəfə 4, 8, elədi neçə? 30. Yəni C variantı bizdə ödüyür. Amma baxmayaraq ki, yəni bunu biz cavab qoymaqla da işləyə bilərdik. Aydındır, yəni 14 və yaxud da 8, 6 bir çox vaxtımız aparacaqdı da. Əsas məqsəd gördük ki, burada hər bir həddi onsuz da 2 dəfə artıracaq. Bunu yazdıq, topladıq və bizə çatışmayan hissənin 10 olduğunu görmüş olduq. Sonra Python dilində yazılmış proqramın nəticəsini müəyyən edin deyir. Yenə i-miz 0, 1, 2 olacaq. Bilirsiniz ki, Python'da axırıncı ədədi qəti şəkildə alınır. 3-ü 2-yə vuracaq, 6 üstünə 0 gələndə ilə 6-dır. 6-nı 2-yə vuranda 12, üzərinə 1 gələndə 13 eləyəcək. 13-ü 2-yə vuranda 26, üzərinə də 2 gələndə 28 eləyəcək. Y variantı. Sonra yenə eyni qayda ilə burada K-mız 3, 4, 5, 6, 7-dir. Deməli, birinci 3-ü 2-yə bölərkən qalıq 0-a bərabər deyilmi? Bəli, 1 eləyir. Yəni, bu tək koddur. Və 0-ın üzərinə 3 gəlirik, 3 eləyir. 3-3 artacaq esimiz. Onun üçün elə konkret tək ədədləri seçə bilərik də. 4-də onsuz da bu şərt ödənməyəcək. 5 olacaq, bir də 7 olacaq. Yəni 2 dəfə 3-ü toplasaq nə olmalıdır? Nəticədə bizə 9 verməlidir. Sonra K-mızın qiyməti bizdə olacaq 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11... Və 12. Biz elə ədədlər seçməliyik ki, həm 3-ə, həm 2-yə bölünən ədəd. Çünki AND operatoru var. Bu da bilirsiniz də, 6-ya bölünürsə, yəni daxil edilən K ədədi 6-ya bölünürsə, o zaman S-i icra edir.
Buradan da təbii ki 2, 3, 4, 5 olmayacaq. 6-nın özü olacaq. 6-nı götürəcəyik. Və S üstə gəl, 0-ın üzərinə gələcək 3 vurulsun K. Yəni 3 dəfə 6-nı eləyəcək 18. Sonra 7, 8, 9, 10, 11 olmayacaq. Bir də 12 ədədi olacaq. Çünki 12 ədədi həm 3-ə, həm 2-yə bölünür. Və 18-in üzərinə gələcək 2 vurulsun 12, yəni 36. Bu da bizə verəcək 54 Y variantı. Sonra K-mız 20, Y-imiz 15-dir. 15-i 20-yə vurarkən cavab olacaq 300, səhv etmirəmsə. Aha. 300 böyükdürmü 0-dan? Bəli. X-i 4 vahid azaldacaq. Bu zaman olacaq 16. Y-i 2 vahid olacaq 13. Və 16-nı da 13-ə böləndə vuranda təbii ki 0-dan böyük ədəd eləyir. Onun üçün vurmuram, vaxt getməsin. 16-dan yenə 4 vahid azaldacaq. Bunu ta ki azaldacaq 0-dan kiçik olana qədər. Onun üçün yazıram 12. Bu olacaq 11, sonra 4 vahid azaldanda 8, 9, 4 və 7, artıq 0-dır. 0-ı da nəyə vursan elə 0 eləyir. Artıq 0-0-dan böyük olmadığına görə burada dayanır, amma bizim Y-imizin qiyməti 5 olacaq. Sonra... S-in üzərinə en gəlirik. Eləyir 40. 40 kiçikdir, bərabərdir mi 60-dan? Bəli. O zaman S-in üzərinə, onun üzərinə 4 gəlirik 14. 30-dan 2 çıxırıq, eləyir 28. Təkrar yenə N-lə S-in cəmi bizdə eləyir 42. 42 kiçikdir deyənə 60-dan. Təkrar 4 vahid 14-dür. 4 vahid artırıram 18. Azaldıram eləyir 26. 18 ilə 26-nın cəmi bizə verəcək nə qədər? 30, 40, 4. Kiçikdir mi 60-dan? Bəli. Bu da 2-2 artırdı. Sonra print S istəyir deyənə yazmaqda fayda var. 22. 26 da bizdə olacaq 24. Bunların da cəmi 46. 60-dan kiçikdir. 22 olacaq 26. Bu da bizdə olacaq 22. 26 ilə də 22 48-də o da kiçikdir. 26 30 20 50 də kiçikdir. Sonra 34, 18, bu da kiçikdir, 2, 52 eləyir, burada 36, 16, artıq bu bizdə nə qədər elədi? Yenə kiçikdir, 30, mən burada 2 vahid artırmışam, bir dəqiqə, bir dəqiqə, 38 və... 38 ilə də kiçikdir. 2, 42. Burada olmalıdır. 14. 42, 14 bizə verir nə qədər? Yenə kiçikdir. 42. Yenə üzərinə 4 gəlir. 46. Burada isə 12. Və oldu 50. Oşə 50 ilə burada digər ədəd olmayacaq. Yəni 14-də cavab bizə 50. 50 bu da əslində, üzr istəyirəm, 10 eləyir 60. 60 da kiçikdir, bərabərdir 60-dan. Amma 54 artıq bu da olacaq 8. 54 ilə 8-in cəmi 62 eləyir. Artıq 62. 60-dan kiçik bərabər olmadığına görə S-in qiyməti olacaq 54. Sonra Python dilində yazılmış proqram natural N ədədi üçün nəyi təyin edir? Deməli, N ədədi olsun. Məsələn, burada cüt kodu düzdür, yoxluyur. Deyir ki, əgər daxil edilən cüt ədəddirsə, onu tam hissəsini 2-yə bölür və tam hissəsi 1-ə bərabərdirsə deyir bəli, deyilsə xeyir.
Buradan da aydın görünür ki, içinin qüvvəti olub olmadığını yoxlayır. Yəni necə? Məsələn, hər hansı bir ədəd verir, məsələn 16 ədədi, 16-nı 2-yə böləndə bəli cüt ədəddir və 16-nı 2-yə böldükdə bizim deməli nə olur? Tam hissəmiz 8 olur. Düzdür? 8 olur və valın təkrar 8-i 2-yə böləndə kiçikdirmi? Bəli. Bu şəkildə davam eləyir və sonuc olaraq biz 8-i də 2-yə böləcəyik olacaq məsələn 4, 4-ü də 2-yə böləcəyik olacaq məsələn 2, 2-ni 2-yə böləndə artıq 1 verəcək bizə, düzdür. Sonuc olaraq bir-birə bərabərdirmi? Bəli, bundan da gördük ki, həmən daxil edilən ədəd 2-nin qüvvətidir. Aydındır? Belə. Python dilində yazılmış proqramın nəticəsini və təyinatını müəyyən edin. Burada, baxın, AB-dən fərqlidir şərti varsa və eyni ilə AB-dən böyükdür, böyük halında A-dan B çıxır, kiçik halında B-dən A çıxır. Bu, əbobun tapılmasıdır. Yəni, bu qayda əbobun tapılmasıdır. Konkret olaraq 720 ilə 150-nin əbobu, yəni riyazi qayda ilə tapanda bilirik ki, 30 ədədidir. Yəni 30 ədədi həm 120-yə, həm 150-yə bölünən bir ədəddir. Digər ədədləri yoxlasaz, məsələn 3600 burada əçobdur, amma bu əçobu hesablamır. 150 ədədi, məsələn 120 150-yə bölünmür, 435-ə bölünmür, 720 150-yə bölünmür. Ona görə burada cavab A variantıdır. Python dilində yazılmış proqram nəyi təyin edir? Və biz əzbər bilməliyik ki, əbobun yazılış proqramı bu şəkildədir. Nəyi təyin edir? Burada input sətir tipini veriləni daxil edib və deyir ki, sayından bir vahid azald, həmən i sıfırdan böyükdürsə, s-in üzərinə həmən onun i-ci indeksini gəl və hər dəfə də i-ni bir vahid azaldır. Məsələn, kitab sözünü daxil edək. Bilirik ki, 5 dənə hərifdən ibarətdir. İyə deməli bir əski 4 hərif mənimsədir. 4 sıfırdan böyük bərabərdir, bəli. Və boş sətrin üzərinə S-in inci indeksi. İ də bizdə nədir? 4-dür. 4-cü indeksimiz 0, 1, 2, 3, 4, B-dir. B hərfini mənimsədir. Tərs çap edəcək bunu. Baxaq yenə də. Deməli, İ-dən bir vahid çıxacaq, olacaq 3. 3 böyük bərabərdir sıfırdan, bəli. Gələcək, həmən S1 artıq B-dir. Yanına 3-cü indeks əlavə eləyəcək, yəni A-nı. Bir vahid azaldacaq, 2, 2 sıfırdan böyükdür, bəli. Bu dəfə 2-ci indeksə əlavə edəcək T-nı. Bu şəkildə davam eləyəcək. Sonra 1-ci indeksi, çünki 1 sıfırdan böyük bərabərdir. İ və 0-0-dan böyük bərabər olduğuna görə sonuncu Q-nı da daxil edir. Yəni, sətri nə edir? Tərs ardıcılıqla çap etmiş oldu. Qiymət verməklə, ədəd verməklə tapmaq daha əlverişlidir. Sonra Python dilində yazılmış proqram nəyi təyin edir? A int inputdur, A absolut A, yəni modul ifadəsinə çevirir, müsbət ədədi çevirir, S0-dır və deyir ki, həmən daxil edilmiş A müsbət ədədi də artıq 0-dan böyükdürsə, böyükdür və o zaman, məsələn, özümüzdən bir ədəd daxil edək. Deməli, ədəd daxil edək özümüzdən, məsələn, olsun 125 ədədi. 125 ədədi 0-dan böyükdür, bəli. 125 ədədini 10-a bölərkən qalıq hissə olur 5. 125 ədədini 10-a bölərkən tam hissə olur 12. Və deyir ki, əgər ki, bu K, yəni qalıq hissəmiz, 2-yə böldükdə qalıq 1-dirsə, o zaman bir vahid artır. Aha, baxdıq ki, 5 böyükdür də. Sonra əks halda isə deməli cəmləyəcək. Buradan görünür ki, elə tək ədədləri deməli sayını tapır, cüt ədədləri də cəmləyir. Yenə də axıra kimi yazaq. A-mız 12-dir, böyükdür 0-dan. Bu dəfə qalığımız 2-dir. Tam hissəmiz 1-dir. Və yenə şərtimizi yoxlayırıq. 2-ni 2-yə bölərkən qalıq 1-dirmi? Xeyr, bu zaman götürəcək 2-ni nə edəcək? S-in üzərinə gələcək. Və son olaraq A-mız 1-dir, 1-i 10-a böləndə qalıq 1 olacaq, amma 1-i 10-a böləndə tam hissə 0 olacaq. Və K-mız 1-dir, 1-i 2-yə bölərkən qalıq 1-dirmi? Bəli, 1-in üzərinə 1 gələcək, olacaq neçə? 2.
və 120 artıq 0,0-dan böyük deyil deyənə vail şərti dayanacaq. Və gördüyünüz kimi burada əgər tək ədəddirsə, sayını cüt ədəddirsə, cəmini tapır. Baxaq, daxil edilmiş ədədən cüt rəqəmlərin cəmi, tək rəqəmlərin sayını. Elə A variantı. Klaviaturadan 12 ədədi daxil edilərsə, Python dilində yazılmış proqramın nəticəsini müəyyən edin. Deməli, 12 ədədini daxil edirik. 1 kiçikdirmi 12-dən? Bəli. A ilə B-ni toplayırıq 2. A-dan B-ni çıxırıq. Artıq 2-dir, 1 çıxırıq 1. Yenə B bizdə 1-dir, 1 kiçikdirmi 12-dən? Bəli. A ilə B-ni toplayırıq, bu dəfə olur 3. 3-dən 1 çıxanda 2. 2 də kiçikdir, artıq yazmayacağım. 5, 4. Bunların 4 də kiçikdir 12-dən. 9. 9-dan da bir... mən B-ni çıxmalıyam. Hə, 9-dan 4 çıxmalıyam. Burada yəqin düz çıxmamışam elə. Bir dəqiqə. 3-dən 2 çıxdıq, 3-dən 1 çıxdıq 2, 3-dən 2 5, 5-dən qayıdıb 2 çıxırıq 3, 8, 8-dən 3 çıxırıq 5, sonra 13, 13-dən 5-i çıxırıq eləyir 8, bunların cəmi 21, 21-dən 8 çıxırıq 13, artıq 13. 13, 12-dən kiçik bərabər deyil. Burada dövr dayanır və A ilə B-nin cavabını istəyir. 21-dən 13 olacaq D variantı. Sonra for in range-dir, 0 len B-dir. Deməli, len B-ni sayırıq ki, neçə dənədir? 1, 2, 3, 4, 5, 6, 7, 8 dənədir. E-miz deməli, axıra kimi dövr eləyəcək 0-dan başlayırsa 0, 1, 2, 3, 4, 5, 6, 7 dəfə dövr, 8 dəfə dövr eləyir 0-da daxildir. Deyir ki, əgər ki, i-nin 0-cı indeksi, baxın, 0-cı indeksimiz budur 0, 1, 2, 3, 4, 5, 6, 7. 0-cı indeksi maksimum b-yə bərabərdirsə, maksimum b, bax, bunların içərisində maksimum 8-dir. 0, 8-ə bərabərdirmi? Xeyr. Bərabər deyilsə, o zaman getdi. Sonra birinci indeksi, üzr istəyirəm, sıfırıncı indeksimiz 8-dir də, 8-dir və 8 maksimum 8-ə bərabərdir. O zaman deyir ki, i-nin həmən o sıfırıncı indeksini minus b ilə, yəni minimum b ilə, yəni minimum da bizdə burada 2-dir. Yəni mən bu 8-in yerinə 2 yazacağım. Sonra 1-i daxil eləyir, 1-i daxil eləyir. Birinci indeksi maksimum B-yədir, xeyr, 8-ə bərabər deyil, 2 olduğu kimi qalır. Sonra 2-ni daxil eləyir, ikinci indeksimiz 8-dir, bəli, gətirib 8-in yerinə 2 yazacaq. Hər dəfə elə bir ki, minimum qiyməti yazmalıyıq. 2-ni yazdıq, sonra 3-cü indeksimiz maksimum, xeyr, 3-də olduğu kimi qalacaq, 7-də olduğu kimi qalacaq, ancaq 8 olan yeri 2 yazacaq. Yəni, olacaq 2, 2, 3, 7, 2, 5, 2 B variantı. Çünki bizdə baxın, əgər həmən 8, 8-ə bərabərdirsə, həmən 8-ə minimum, yəni 2-ni mənimsətməliyik ona görə. Sonra Python dilində yazılmış proqramın nəticəsini müəyyən edin deyir. İ-miz yenə 1, 2, 3, 4, 5 dənə altını yazmırıq. Deməli, A-nın inci indeksi, yəni birinci indeksi. 0, 1, yəni 2 ədəd eləyir. Həmən birinci indeksinə neyinə məliyik? Burada iğni vurmalıyam. 1-i vururam. 1 üstə gəl 1 eləyir 2. Onu da bölməliyəm. A-nın inci indeksi, yəni birinci indeksi 2 üstü 2-yə, 4-ə. Bu da bizə nə verəcək? 2-də 1 verəcək. Düzdür. Deməli, mən birinci indeksin yerinə gətirib nə yazıram? 2-də 1 yazıram. Burada 2-də 1 yazıram. Burada oldu 2-də 1. Sonra 2-ni daxil eləyəndə ikinci indeksimiz budur. Yenə eyni qayda ilə hesablayırıq. İ-miz 2-dir. 2-ni vurmalıyam. 2 üstə gəl 1 nə eləyir? 2 üstə gəl 1, 3 eləyir. 3-ü də bölməliyəm.
ikinci indeksdə duran 3-ün kvadratına, yəni 9-a. 9-la 3 gedir, olur burada 3-də 2. Bura olur 3-də 2. Sonra 3-ü də daxil eləyəndə 3-cü indeksə də yenə eyni qayda ilə mən 3 vuracağam. 3-də gəl 1 4-ə böləcəm 4-ün kvadratına 16-ya. Bu da 4 olur 4-də 3. Və 4-cü indeksimiz bizim 4-cü indeksimizə və bizə 1 ilə 4 lazımdır. Ona görə elə 4 ilə 1-i eləsəydik yetərli idi. Yox, 4-də dayanarıq. Deməli 4 üstə gəl 5. O üstə gəl deyil, burada üzrlü sayın. Böləcəyik 5-in kvadratına. Yəni 25-ə. Bu da bununla gedir. Olur 5-də 4. Deməli sonuç olaraq 1-ci indeksdə duran 2-də 1 ilə mən 4-cü indeksdə duran 5-də 4-ü toplamalıyam. Bunu da toplayarkən bilirsiniz də ortaq məxrəc 10-dur. Onu 2-yə bölərkən 5, onu 5-ə bölərkən 2 dəfə də 4-ün 8. Bu da bizə nə verir? 13 bölünsün 10. Yəni 1.3 D variantı. Sonra Python dilində yazılmış proqramın nəticəsini müəyyən edin. 15 böyükdürmü 3-dən? Bəli. 15-i 2-yə bölərdə 0-dan fərqlidirmi? Bəli. O zaman nə edirik? S-i i qədər artırırıq. Yəni S-imiz olur 15. Sonra təkrar i-ni bir vahid azaldırıq. Olur 14. 14 böyükdürmü 3-dən? Bəli. 14-i 2-yə bölərkən təkdirmi? Xeyr. Bir vahid. Burada da görürsünüz cüt ədədləri toplayır. Tək ədədləri. Daha doğrusu sayını tapır. Tək ədədləri toplayır. Kamız 1 oldu. Bu da 13 oldu. 13 burada 15-in üstünə 13-ü gələcəyik. Həm də 13 3-dən böyükdür. Bu olacaq 28. Bunu bir vahid azaldayacaq. 12 böyükdür 3-dən. Bunu bir vahid artıracaq. Bu olacaq 11. 11 üzünə gələcək. Olacaq 39. Bunu bir vahid azaldacaq. 10 cütdür deyənə burada olacaq 3. Sonra 9 3-dən böyükdür. 9-un üstünə gələcək. Eləyəcək 48. Bu olacaq 8. 4. 7. 7 olanda 48-in üstünə 7 gələcək. Olacaq neçə? 55. Bu olacaq 6. Bu olacaq 5. 6 da böyükdür 3-dən. Sonra 6 olduğuna görə 5. 5 ilə 5. 55 ilə. Uca bura 60 yazacağım. 60. Burada olacaq 4. 4 də 3-dən böyükdür və son olaraq budur. Burada qalır neçə? 6. Burada isə 3. Artıq 3 3-dən böyük deyil. Dövr dayanır. Və bizim S-imiz 60. İ-imiz, K-imiz isə 6-dır. B variantı. Sonra X int inputu nəyə təyin edir deyir. Məsələn, özümüzdən ədəd 7 daxil edək. 7 böyük bərabərdir 2-dən. Okey. 7-ni 2-yə böləndə qalıq 0-dırmı? Xeyr. O zaman x 0-lanır. 0 2-dən böyükdürmü? Xeyr. Gəlirik bura. X-imiz yox, elsə düşmürük. Hə, düşdük də elsə. Ödənmədə axı. X-imiz 0-landı. 0 1-ə bərabərdirmü? Xeyr. Nə olacaq? Yaxşı, cüt ədəd olsaydı, 6 olsaydı, 6, hə, 6-nı 2-yə böləcəydi, olacaqdı 3, sonra 3 böyükdürmü, bəli, 3 amma 2-yə böləndə 0 olmayacaqdı, yəni x 0-lanacaqdı. Aha, deməli, buradan belə bir nəticəyə gəlir ki, x ədədin yenə 2-nin qüvvəti olub-olmadığını yoxlayır. Yəni, gördünüz, 6-7 ədədini daxil elədim, heç cür işləmədi, amma məsələn, 8 ədədini daxil eləsəm, 8 2-yə bölünəcək, burada nə olacaq? 4 olacaq. Təkrar 2-yə böləcək 2 olacaq. Təkrar 2-yə böləcək 1 olacaq artıq nihayətində. Və sonuc olaraq bir-birə bərabərdirsə yes, deyilsə no. Python dilində yazılmış proqramın təyinatını müəyyən edin. N
point input 3 rəqəmli tam müsbət ədədi daxil edin deyir. Deməli burada diqqət eləməliyik ki nəyə? A-mız x-ə bərabərdir. Məsələn x-imiz olsun, qalın 3 rəqəmli tam müsbət ədəd deyirsə 125 ədəd olsun. 125-ə A-nı mənimsədirik. Gəlirik 125 böyükdürmü 0-dan? Bəli, 125-i 10-a bölərkən qalıq olacaq 5. Sonra S-i 0-ı vurur. 0-ın üzərinə gəlməli 2-nün kubunu, yəni 125 düzdür. Həmən ədədi də 125 ədədini də 10-a böləndə tam hissə olacaq 12. Təkrar 12 0-dan böyükdür. Bu dəfə qalıq 2-dir. Və 125-in üstünə gəlirik 2-nin kubu 8-i. Burada 1 qalacaq. Tam isə 1 də 0-dan böyükdür. Qalıq 1. Burada 125-in üstünə 8 gəldi. 133-ün də üstünə gəlməli. 1-in kubu eləyir 134. Burada artıq 0 qalır. 0-0-dan böyük deyil. Deyir ki, həmən S-in qiyməti nədir? 134. Daxil edilən 125-ə bərabərdir. Xeyr. No. Bu bizdən nəyi hesablayır uşaqlar? Bu bizdə Armstrong ədədləri hesablayır. Çünki əgər bizə daxil edilən ədədlərin kubları cəmi həmən ədədi qaytarırsa, bu ədəd Armstrong ədəd adlanır. Sonra Python dilində yazılmış proqramın nəticəsini müəyyən edin. Yenə bu ədəd böyükdür ondan. Bəli, qalıq 4 və S0-da 10-a vurduq, 4 aldıq, 10 dəfə azaldırıq, 282 eləyir. Yenə böyükdür ondan bəli. Qalığı olacaq bu dəfə 2. 4-ü vuracaq 10-a, üstünə 2 gələcək, olacaq 42. Burada tam isə 28 qalacaq. Qalıq 8, 42-ni 10-a vurub üstünə 8-i gələcək, olacaq 428. Burada 2 qalacaq, qalıq 2. 428-ni də 10-a vurub üzərinə 2 gələndə 4282 eləyir. Artıq burada 0 qalacaq. 2-ni çünki 10-a böləndə və print s istəyir. Print s-imizdə 4282-dir A variantı. Burada səhvim oldu, üzrlü sayın. 2-ni yazmışdım. 2-ni vurduq da 420 və üzərinə 2 gəlməli idik. Bir də baxım. Çünki cavabı bizə B verib, bəlkə səhv veriblər. Deməli, 4 qaldı, sadəcə 4 gəldik. Çünki 0 idi. Sonra 2 qaldı, 4, 42 alındı. Aha. Və sonra 8 qalanda 428 oldu. 428. 2 qalanda 2 idi. 428 yox, biz düz yazmışıq. Sonra def funksiyasına baxaq. Və bunu saxlayacağım burada. Gerisini digər videoda çəkəcəm. Klaviaturadan 4 ədəd daxil edilərsə, Python dilində yazılmış proqramın nəticəsini müəyyən edin deyir. Deməli, FA funksiyasıdır, daxil edilib. Biz də baxırıq ki, 4 ədədi daxil edilib. Deməli, 4-ü hesablayanda həmən birimiz bu 4-dən kiçikdir, bərabərdirmi? Bəli. Bir vahid, deyəsən, bir dəfə A vur, İ qədərdir. Yaxşı yazılmayıb deyənə bilinmir. Bir dəqiqə. Hə, deməli, burada S-dir. S vurulsun, İ-dir. Sonra da İ bərabərdir. İ üstə gəl, 1-dir. Şərtidir. S-imizi də burada 1 verib. Aha. Aha, 4-dən kiçikdir. 1-i vuranda 1-ə elə 1 eləyir və 1-i 1 vahidi artırır 2. 2 4-dən kiçik bərabərdir. Bu faktorialı hesablayır da. Deməli, 1-i 2-yə vuracaq. Bu dəfə 2 olacaq. Bu 3-dür. 3 də deməli 4-dən kiçik bərabərdir. 3-i 2-yə vuracaq. 6 bu 4-dür. 4 də 4-dən kiçik bərabərdir. 6 dəfə 4-ün 24. Burada da 5. Artıq 5 4-dən kiçik bərabər deyil. Və 4 faktorial bizə 24-ü verdi. B variantı.